Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşlara qarşı dələduzluq edərək onların xeyli miqdarda pulunu mənimsəyən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, keçirilən tədbirlərlə Bakı şəhər sakini Vüsal Əliyev saxlanılaraq istintaqa təqdim olunub. Araşdırmalar zamanı məlum olub ki, saxlanılan şəxs özünü turizm şirkətlərinin birinin nümayəndəsi kimi təqdim edərək 2 nəfər şəxsə qarşı dələduzluq edib. Zərər çəkmişlərə Türkiyə Respublikasına turla təmin edəcəyi barədə vədlər verən Vüsal Əliyev onların ümumilikdə 9690 manat pulunu ələ keçirib. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb. Vüsal Əliyev barəsində şəhər məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Polis əməkdaşları həmin şəxsin digər analoji cinayətlərdə iştirakını da istisna etmir. Əgər Vüsal Əliyevin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Şirvan şəhər polis şöbəsinə məlumat vermələri xahiş olunur.